Adətən klinikalara müraciət edib müalicə götürən valideynlər fikirləşir ki, daha biz bu xəstəliklə uşağı müalicə elətdirdik. Ancaq gəlin baxaq, 22 yaşa qədər hipofiz nə vaxt şirə ifraz eləyəcək? Daxil epifiz, hipofiz, hipotalamus, böyrək üstü və cinsiyyət və zəbular bir həlqə təşkil edərək bədənin inkişafını aparır. Oğlanlarda 22 yaşdan sonra bir qədər rahatlanmaq olur, amma yenə də sənətlə əlaqədar olaraq onlarda da əyilmə yarana bilər. Yəni, rəssamlarda, musiqi müəllimlərində, sonra balerinalarda, sənətlə əlaqədar dəzgahla məşğul olanlarda, tikiş dəzgahından, məsələn, önə doğru əyilmiş insanlarda bu patologiyaya rastlaşa bilərlər. Amma əsas biz 22 yaşa qədər skalyoz kifozu birinci, ikinci dərəcədə əminliklə deyə bilərəm ki, dayandırıb 100% düzləndirmə mümkündür. Üçüncü, dördüncü dərəcədə dayandırmaq əlamətləri azaltmaq mümkün qədər əvvəlki mərhələyə keçirtmək. Əsas məqsədimiz budur və qarşımızda duran əsas bu taktikanı götürürük və bədəndən asılı olaraq bunu həyata keçirdə bilirik. Nə verə bilir skalyozlarda uşaqlar üçün və valideyn bunu hiss eləmir? Hansı fəsadları verə bilir? Demək olar ki, skalyozlar erkən yaşda, uşaqda, deməli, mədə-bağırsaq pozğunluqları, ürək-damar tənəffüs sisteminin narahatçılığı, cinsi inkişafdan ləngimə, maddələr mübadiləsinin pozulması, xolisistiz, pankreatit, immunitetin zəifləməsi, görmənin zəifləməsi bu kimi əlamətlər verə bilər. Bu əlamətləri görən bir valideyn mütləq həkimlə məsləhətləşməlidir. Hansı xəstəliklərdə onurğanın ehtimal, əyilmə ehtimalı 50%-dən çoxdur? Anadan gəlmə əyri boyunluqda bunu bütün valideynlər dəfələrlə mən bu barədə məlumat vermişəm. Yəni, bir var qazanılma, uşaq məktəbdə əyri otursun, kompüterdə qabağa otursun, bunlardan yaranan. Bir də var anadan olandan valideyn bilir ki, bu uşaq əyri boyundur. Əyri boyunluq, yastı ayaqlıq, sinə batıqlığı, oma burç çıxığı, travmalardan sonra, əməliyyatlardan sonra, adicə, qolda bir zədə olarsa, gipsə qoyulmuş uşaq bir tərəfli oturur və onurğada əyilmənin zəminini qoyur. Sinə çökəkliyi olan bir uşağın valideyni narahat olmalıdır. Profilaktik olaraq, məsələn, həm sinə batıqlığı, bugünkü gün elə şəkli göstərmişkən, bu barədə də məlumat verim. Bu, dördüncü dərəcə sinə batıqlığıdır. Sinə batıqlığı üçün indiyə qədər əməliyyatdan istifadə olunurdu. Ancaq bugünkü gün bizim klinikamızda sinə batıqlığı üçün Türkiyədən gətirilmiş avadanlıq var ki, çox sadə üsulla əməliyyatsız, bunu rentgensiz bunu təyin eləmək olur dərəcəsini, əməliyyatsız da sinə batıqlığını əvvəlki dərəcəyə azaltmaq olur. Birinci, ikinci dərəcədə tam düzlənmə alınır. Sinə batıqlığı olan uşaqda əlbəttə ki, onurğanın əyilmə ehtimalı 50%-ə qədərdir. Ayaq qısalığı barədə də məlumat verim. Bir fikrim yarımçıq qaldı. Qadınlardan, qızlar ailə qurduqdan sonra skalyozu 2-3 dərəcə olan qadınlarda təkrari hamiləlikdən sonra bel ağrıları başlayır. Və bu bel ağrıları başlayan vaxt çəkilən rentgendə artıq ikinci dərəcənin üçüncü dərəcəyə getməsi görünür. Deməli, qadın orqanizmində aylıq hormonal sikl, təkrarı hamiləliklər, klimaks, sonunda osteoporoz heç vaxt bu patologiyanın dayanmasına imkan vermir. Buna görə də kompleks müalicə tarixinlə, gününlə klinikamıza müraciət etsələr götürə bilərlər. Mən erkən yaşların əyilmə günlərini deyim. Heç bir əyilmə, heç bir fəsad olmasa da, 4-5 yaş arası, 7-8 yaş arası, keçid dövründə qızlarda 11-12, oğlanlarda 12-13 yaş arası mütləq onurğa kompleksi profilaktik götürülməlidir. Və söhbətimin başlanğıcında verdiyim sözü də əməl edim. Nə cür bu nəticəni saxlamaq lazımdır? Klinikamızda müalicədən sonra hər bir xəstəyə bu nəticəni nə cür saxlamaq lazımdır proqramması verilir. Eyni zamanda almanların korrektor adlanan hansı ki 73% kürək əzəllərini bərkidir. Bugünkü gün təşkil etdiyi bizim korrektor da klinikamızda var. Müalicədən sonra xəstələr bu korrektoru taxmaqla həm prosedur kompleksin içinə aiddir, həm onu götürə də bilərlər və həmin korrektordan istifadə etməklə onurğanı orta xəttə saxlaya bilirlər.